Abşeron rayon Məhəmmədi qəsəbəsində ekonom marketə, məktəbə və bağçaya yaxın məsafədə 2 sot torpaq sahəsində Kubcalı 2 mərtəbə 4 otaq həyət evi satılır. Qoşadaş inşa olunub, sənəd həm evin, həm torpağın kubcasıdır. Aşağıda böyük qonaq otağı və bu qapıdan da digər yardımçı otaqlara keçid var. Hansı ki, təmir olunsa ümumi 6 otaq olacaq. Ara kəsmələrlə də qoşadaşdır. Həyətə də bir maşın rahatlıqla daxil olur. Mərkəzi yola yaxın məsafədədir. Qiyməti 98 min manat. Tavan hündürlüyü sondur. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Bir otaq. Hamam və sanitar qovşağı. İkinci yataq otağı və qonaq otağı. Qiymət 98 min, sənəd Kubcadır, yerləşmə yeri Məhəmmədi qəsəbəsidir.